Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Cəbrayıl rayon polis şöbəsinin əməkdaşı polis serjantı Toğrul Mədətli xidmətdən kənar vaxtı elektrik cərəyanı vurması nəticəsində vəfat edib. Bunu Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev deyib. Onun sözlərinə görə elektrik cərəyanı vurması nəticəsində baş verən ölüm faktı ilə əlaqədar araşdırmalar aparılır. Mərhumun yaxınlarına dərin hüznlə başsağlığı veririk. Allah rəhmət eləsin.